Ha kardeş. Eşlerim. Buyur. Şortikin anam. Ha? Bak. Babam meşede meşede. Bakın. Burada bir tane ev görürsünüz. Bir dakika baba. Burada ev görmürsünüz ki. Gelip ki sen bu meşede şortikinle gezə bilməzsən. Bak hala bozun körpü. Aç sağ ol. Şortika gör ha. Geymişəm əcəb eləyirəm. Bak geymişəm əcəb eləyirəm. Yaxşı eləyirəm. Deyirəm ki, necəsiz? Nə var, nə yox? Mən şortik geyindiyimə görə 30 nəfər oğlan gəlmiş ki, burada şortik geyinə bilməzsə. Burada bir insan da qədir. Burada şərti var deyənə, oğlanlarımız, analarımız... Bəs analarımız, bacılarımız keçəndə sənin başıma dönüm. Lüt bədəndə səni görmür. Yoxsə savada. Yox, lüt bədənə olar şortik olmaz. Yox, mən deyəndə bir defodayasın. Aha.